1872-ci ilin yazı idi. Şəki dağlarının ətəyində yerləşən bir kənddə minillik bir çinar ağacı vardı. Kəndlilər ona Xan Çinarı deyirdilər, çünki rəvayətə görə bir zamanlar Şəki xanlarından biri bu ağacın altında gizli görüşlər keçirərmiş. Bir gün kəndin balaca sakini 12 yaşlı Kamil, çinarın kölgəsində oyun oynayarkən torpaqda nəsə sərt bir cisimə toxundu. Yerin altından köhnə, paslı bir sandıq tapdı. Kəndin ağsaqqalları yığışdı və sandığın içində qədim bir xəritə və xanın möhürü tapıldı. Xəritə yaxınlıqdakı dağda gizlədilmiş xəzinəyə işarə edirdi. Kamilin tapıntısı kəndin həyatını dəyişdi. Xəzinə axtarışı başlayanda hər kəs birlikdə çalışdı. Cavan, qoca, qadın, kişi. Günlərlə axtardılar və nəhayət kiçik bir mağarada qızıl pullar, zinət əşyaları və Şəki xanlığının simvolları ilə bəzədilmiş bir taxt tapdılar. Kənd bu sərvətdən faydalandı, məktəblər, yollar tikildi. Amma ən vacibi, insanlar bir daha birlikdə çalışmağın gücünü anladılar. Kamil isə tarix kitablarına Xan Çinarının sirrini açan uşaq kimi düşdü.